Vaxta qənaət, müştəri məmnuniyyətinin təmini, ölkədə nağdsız ödəniş dövriyyəsinin artırılması. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin layihəsi olan biletim.az portalı məhz bu məqsədlə yaradılıb. Onlayn bilet sistemi bütün daşıyıcıları və avtovağzalları mərhələli şəkildə əhatə edəcək. Dekabrın 15-dən etibarən portal vasitəsilə onlayn biletləri əldə etmək mümkündür. Bunun üçün sərnişinlər biletim.az saytına daxil olaraq qeydiyyatdan keçməlidirlər. Nəqliyyat sektorunda davamlı islahatlar aparılır, lakin yük və sərnişin daşımaları ilə bağlı görüləcək işlər var. Məsələn, taksi kimi işləyən nəqliyyat vasitələrinin və onların sürücülərinin çoxu standartlara cavab vermir. Bakıda sərnişin daşımada istifadə olunan minik avtomobillərinin 20%-i xüsusi lisenziyaya malikdir. Fərqlənmə nişanı almaq üçün də elektron xidmət də istifadəyə verilib. Vahid taksi xidmətinin yaradılması ilə bağlı ümumiyyətlə söhbət və yaxud müzakirələr yetmir, belə bir işlərin görülməsi nəzərdə tutulmur. Yəni, bir şirkətin olması vahid bir, əgər bunu nəzərdə tutursunuzsa, bu nəzərdə tutulmur, yəni planlaşdırılmır. Ancaq vahid standartlar əsasında və vahid tələblər əsasında ümumiyyətlə taksi fəaliyyətinin qurulmasına deyiriksə, bəli, bununla bağlı elə məqsəd də olur ki, bütün şirkətlərə qarşı vahid norma və standartlar olmalıdır. Bugünkü gündə kütləvi şəkildə bu fəaliyyətlə məşğul olmaya şərait yaradan səbəb faktiki heç bir tənzimləmənin qalmamasıdır. Yəni, icazə sisteminin olmamasıdır. Yaxın vaxtlarda isə ayna informasiya sistemi istifadəyə veriləcək. Bu, avtomobil nəqliyyatı sayəsində xidmətlərin elektron formada göstərilməsini, məlumatların əlçatanlığını təmin edəcək. Günay Bünyadzadə, Elşad Heydərov, Kazım Quliyev, ASTV Xəbər.